Kelbecer, Azerbaycan'ın ayrılmaz bir parçasıdır, ayrılmaz bir hissesidir. Ve hiç şüphe yoktur ki, o gün gelecektir ki Kelbecer rayonu Ermeni silahlı kuvvetlerinin işgalinden azad olacaktır. Bu beyanat imkan verir ki diğer hala da işgal altında olan rayonlarımızı Ağdam, Laçin, Kəlbəcər qan tökülmədən bu rayonlar bizə qaytarılır. Möhtərəm Prezident, Cənabı Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Kəlbəcər şəhərində dalğalanmaqdadır. Əziz həmvətənlər, bugün Kəlbəcər rayonu işğaldan azad olundu. Gəlmişik. Tamamilə dağılmış 10.000 kvadrat kilometr ərazidə yeni həyat qurur. Və artıq yeni həyatın təzəhürləri görünməkdədir.